Noxudu buzxanada saxlamaq üçün əvvəlcə noxudu təmizləyib soyuq suda isladırıq. İsladdığımız noxuda bir qaşıq duz atıb pişməyə qoyuruq. Noxudu tam bişirib suyunu süzürük və suyu bir qədər qurumalıdır, çox sulu qalmasın. Və belə qida üçün salafan torbalar var və yaxud qida üçün paketlərə doldura bilərsiniz. Paketin içərisinə bir bişirimlik noxud yığırıq. Və buzxanada çox da yer tutmasın deyə yığcam şəkildə bağlayırıq. Və gördüyünüz kimi qaynayan yeməyin içərisinə donmuş noxudu əlavə edirik. Və içərisində özü donu açılacaq. Yaxud kənarda da donu açıldıqdan sonra əlavə edə bilərsiniz. Artıq isti suyun içində gördüyünüz kimi açıldı. Heç bir çürüntü vermir. Yəni, noxud çürümür. Elə ilk qaynadıldığı kimi olur, təzə olur. Və belə paketlərə yığırıq. Əsas diqqət eləmək lazımdır ki, içərisində su qalmasın. Noxudu əsas çürüdən onun içərisindəki sudur, yəni buzlu olanda çürüyür. Bugünlük bu qədər. Videonu bəyəndinizsə, like edin. Kanalı izləməyi unutmayın. Sağ olun.